Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Təhsil Nazirliyi koronavirusa yoluxma hallarının artmasına görə məktəblərin bağlanacağı və tədrisin distant formada davam etdiriləcəyi barədə məlumatlara aydınlıq gətirib. Nazirlikdən reportun sorğusuna cavab olaraq bildirilib ki, məsələ ilə bağlı müvafiq qurumlar tərəfindən qərar olduğu halda ictimaiyyətə açıqlanacaq. Qeyd edək ki, Azərbaycanda sentyabrın 22-sindən aşağı siniflərdə, sentyabrın 29-undan isə yuxarı siniflərdə əyani tədris bərpa olunub. Son günlər koronavirusa yoluxma səbəbindən Bakıdakı 20 nömrəli məktəb liseyi, 245 nömrəli tam orta məktəb, Ankara məktəbi məktəb liseyi bağlanıb bir neçə təhsil müəssisəsində 200-dən çox sinif 14 gün müddətinə distant təhsilə keçib.